Real televiziyası ən son məlumatlarla Moskvadan xəbər verir. Rusiya Adyevka istiqamətində Petrovska yaşayış məntəqəsini nəzarətə götürüb. Bu barədə bugün Rusiya Müdafiə Nazirliyi hərbi əməliyyatların gedişi ilə bağlı gündəlik brifinginə bildirdi. Rusiya Müdafiə Nazirliyi məlumatında qeyd olundu ki, son sutka ərzində Ukrayna ordusu ümumilikdə 695 nəfər şəxsiyyətini itirib. Bundan başqa məlumatda vurğulandı ki, Rusiya ordusu Kupriyans və Donetsk istiqamətlərində taktiki imkanlarını daha da yaxşılaşdırıb. Adiyevka və Kherson istiqamətlərində isə əlverişli mövqelərə yerləşiblər, mövqelərini daha da yaxşılaşdırıblar. Məlumatda o da bildirildi ki, son sutka ərzində Ukrayna ordusunun radiolokasiya sistemi S-300 Sursat Ambara dron hazırlanan sexi də məhv edilib. Son 24 saat ərzində Ukrayna ordusuna məxsus 99 pilotsuz uçuş aparatı da vurulub. Kremlin mətbuat xidmətindən də açıqlamalar var. Rusiya prezidentinin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov bildirdi ki, Rusiya ona düşmən münasibət bəsləməyən ölkələr üçün təhlükə deyil. Bundan başqa Peskov nəzərə çatdırdı ki, NATO-nun Rusiya sərhədlərinə yanaşması və düşmən ritorikası Rusiyanı əlavə tədbirlər görməyə, cavab addımları atmağa məcbur edir. Rusiya Xarici İşlər Nazirliyindən də bir sıra açıqlamalar var. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zakharova bildirdi ki, bir sıra NATO ölkələrinin hərbiçiləri çoxdandır ki, Ukraynadadır və Ukrayna ordusuna köməklik edirlər. Rusiya Xarici İşlər Nazirliyindən həmçinin qeyd olundu ki, ölkənin Xarici İşlər Naziri Sergey Lavrov martın 1-də və 2-sində Türkiyədə səfərdə olacaq. Səfər çərçivəsində Türkiyəli həmkarı ilə Ukrayna, Suriya kimi beynəlxalq məsələləri müzakirə edəcəklər. Sonda Rusiyalı müxalif siyasətçi Aleksey Navalnin dəfn vaxtı və yeri açıqlanıb. Mərhum martın 1-də Moskvanın Borisov qəbristanlığında torpağa tapşırılacaq. Bu barədə isə onun mətbuat xidmətindən məlumat verilib. Xatırladaq ki, fevralın 16-sında cəza çəkmə müəssisəsində qəflətən ölən Aleksey Navalnin cənazəsi fevralın 24-də anası Lyudmila Navalniyə təhvil verilib. Bu saatda çatdırmaq istədiklərim bu qədər. Real televiziyasının Rusiya bürosundan İqbal İlqaroğlu.